Artıq yay mövsümü yaxınlaşır və insanlar tətil planları qurmağa başlayır. Pandemiya şəraiti ilə əlaqədar olaraq quru yollar açılmadığı üçün xaricdə istirahət yalnız uçuşlarla mövcuddur. İnsanlar isə azalın fantastik qiymətlərindən narazılıq edirlər. Ölkə daxilində kurort bölgələrdə istirahət isə çox bahadır. Bəs belə olduğu halda insanlar harada tətil etməyi planlaşdırır? Ümumiyyətlə hər şeyin bahalaşdığı bir zamanda insanların tətil etmək imkanları varmı? Biz Kanal 13 olaraq paytaxt sakinlərinə bu suallarla müraciət etmişik. Hələ də orada, burada belə pul olsa. Pul yoxdur mu? Yox, yoxdur. Niyə? Yoxdur, niyə iş yeri yoxdur, pul yoxdur. Əvvəllər istirahət eləyə bilirdiniz mi? Əvvəllər eləyir. Rusiya olanda istirahət eləyirdi. Hə, Rusiyada yaşayanda. İndi Bakıda yaşayır, istirahət eləyə bilmir. Məsələn, istəyərdinizmi? Məsələn, xarici ölkələrdə istirahət eləyəsiniz, siz də normal maaş. Niyə pulum olsun? İstəyərdim. Pulum. Nə mani olur Azərbaycanda normal istirahət ümumiyyətcə? Bax, nə deyə bilər? Azərbaycanda istəyir, mən nə pul qazanım, nə pul var ki, mən Azərbaycanda gedim istirahət eləyim. Hansı pulla? Pul yoxdur. İstəmirsiniz? Yox, heç bir də işləmirəm. Oxumamışam. Universitet bitirməmişam. Bitirənlərimiz hamısı gedib Moskvaya. Qazaqda. Qazaqda. Bakıda yəqin ki, mən Bakıda orada yəqin ki. Maddi imkanınız şərait yaradır bu, məsələn, xarici ölkələrə gedəsiniz? Yox. İş zəifdir, maaş zəifdir. Ancaq öz şəhərimizdir. Nə, işləyirsinizmi? İşləyirəm, rayonda işləyirəm mən. Qane eləyirmi bəs? Bəs Azərbaycan bölgələrində necə gəzməyə imkanınız olacaqmı bu yay? Yox, sət. Əvvəllər necə idi və gəzirdinizmi? Əvvəllər olurdu, mən əvvəllər Rusiyada olmuşam, orada Rusiya şəraiti ki, yaxşıdır. Bura keçirəm, başqa da imkanım yoxdur. Pensiyonu adamam, ara gələ bilərəm. Nə qədər pensiya alırsınız? 268 manat. Dolana bilsiniz onu? Belə deyirəm, ölmə derim mən. İstəyərsinizmi, məsəl üçün, xarici ölkələr istirahət eləyəsiniz və yaxud Azərbaycan ölkələr? Bəli, istəyərdim, belə Azərbaycanla bir kənara çıxam, Azərbaycanın özündə yaxşı istirahatlı yerlər var, istəyərdim. İmkan olsa istəyərdim, ancaq yox, imkan yoxdur. Bax, əvvəllər necə, siz Sovet dövrünü görmüşsünüz də yəni? Sovet dövründə yaxşı yaşamışam, Sovet dövründə işləyirdim, yaxşı əmək qalırdım, ildə 30-ya çıxırdım, gedirim xarici ölkələrdə, Rusiyada gedirim gəzməyə. Sovet vaxtında çox yerdə olmuşam, Moskvada olmuşam, Belarusiyada olmuşam, Minskda olmuşam, ya Daliyev, Yakutiyə gedib çıxmışam, gəlmişəm Yakutiyə. Nədir indi hal-hazırda Azərbaycanda buna imkan verməyə? Hal-hazırda işsizliyib yoxdur, ya iş yeri yoxdur, zamanımızın bekardır. Ancaq elə mağazın dikməyinə varadılar. Bir işi, zavod yox, fabrik yox, bir şey yox. İstehsal lazımdır, xaricdən mal gətirib satmağına xalq dolanılmaz. Bu malı özünü istehsal eləməsə, xalqın da işləməlidir. Sexlər açmaq lazımdır. Sexlərdə əhqam deyib, xaricdə nəyə gətirir? Dəri bizdə, pambıq bizdə, sap bizdə, hər şey özümüzdə var da. Bunu özümüz də istehsal eləyə bilərik. Geyib hər şey xaricdən azı şey gətirib, 5 mal qalıb, kimsə 5 mal mat qazar, cəmat qalıb bekar. Sovet vaxtı işçi adam yox idi. Hamı işləyirdi, 100% işləyirdi. Nə var? Bu Çoskov vardı, gəzirdi cavan uşaqları 18 yaşına yuxarı, 5 ay olanda saxlayırdı, nə işləmirsən? Desə iş yox, iş yeri yoxdur, aparır sıra işlə təmin edirdi ona. Yeni yer harayısa gidiyor, harada işləyir, heç yerdə. Hər özəlləşdirib, səhər 8-dən akşam saat 12-ə kimi işləyir, 20 manat pul verirəm. Biraz olan bəndə ola atırmayıram, zari. Yaşan yətər yaşayırsan. İmkanımız var, nə yoxdur? Yaxşı dağlıq yerində ola, hava təmiz. Getmək fikriniz var mı bu yay? Harada istirahət eləmək istəyirsiniz? Bax, məsələn, qiymətlər necədir? Sizi qane eləyir mi? Ölkədə turist. Görək, qəndir. Oğlum işləyir, gəlinim işləyir. Əgər imkanı olsa, o tutku götürə bilsə, gedəcəyik. Sizi də aparacaqlar mı? Hə? Sizi də aparacaqlar mı? Aparacaq. Yoxdur, yox. Yox, pensiyonlar adamı. Yoxdur, bu xanıma müraciət edin, bu xanım. Məsələn, istəyərdinizmi siz də normal istirahət eləyəsiniz, gedəsiniz? Kanışla, hər bir şəxs kimi mən də istəyərdim. Nədir mani olan? Bir danışın da bəlkə maraqlı olsun. Maddi cəhətdə. Nə qədər pensiya alırsınız? 700 man. Onunla görə bilmir misiniz? Yox, uşaqlar işləmir, qovma-qrabədə işsizlər var, oyla əlaqədar.
hamısından kömək mənləyirəm. Hə, çoxdur. Necə? Deyirəm, çoxdur, bəli. Lağ, siz çox sağlam. Niyə ki, neft ölkəsində yaşayırıq, necə olmalıdır? Başınızı qaldırın, heç özə qaldırın, normal cavab verin də xaric. Mən kameranı xoşlanmıram, prosto sizə də nəsə demədim. Nə qədər maaş alırsınız yaxşı? Neçə manat? Hə. Manatdan almıram. Dollardan? Hə, euro ilə. Nə qədər? Niyə deyim ki onu? Hər il gedirsiniz istirahətə? Yox, getməyi düşünürəm. Necə? Getməyi düşünürəm, xəyal qururam. Xəyal qurursun. Hara getməkdən niyə soruşursunuz ki, bizim ölkəmizdə o qədər qəşəng gəzməli yerlərimiz var ki, yaxşı, gəzməli yerlərə getmək. Hamısı da ucuz qiymətədir yəni. Abidələr var, nə bilim, muzeylər var. Düzdür mü? Gülürsünüz. Siz hansı ölkəyə getmişsiniz heç birisinə? Getmişsiniz? $7,000. Hardan almışsan 7,000 dollar? Hardan almışam, neft çıxartmışam həyatdan. O gənclər evdə. Evdə. Niyə evdə? Xüsusi yer yoxdur. Ev elə rahat yerdədir, oradan dənizə də yol var. Orada dincələrdi. Harada oxuyur, tələbəs yoxsa? Hə, yox, məktəbəri indi qutarım. İndi qutardır. Ailədə imkan şərait var, siz istirahət aparsınlar xarici ölkələrə. Ha, ha, var. Qardaşım Türkiyədə oxuyur. Və gedirsin istirahətə tez-tez? Niyə? Ha. Məsələn, özünüz hara getmək istəyərdiniz? Məsəl üçün, məktəbi də bitirirsiniz. Mən özüm. Hə, hansı ölkəyə getmək istəyərdiniz? Burada yaxşıdır. Azərbaycan. Hə. Proqramım yəni. Amma belə xarici ölkə Fransa fikirləşirəm ki. Məsələn, imkan şərait var mı sizə aparsınlar Fransaya istirahətə? Evdə işləyən var? Evdə həm papa işləyir, mama işləyir. Fransa biletlərin qiymətindən xəbəri var? Hı-hı. Problem deyil. Hə? Əlbəttə ki, dənizdə. Məsələn, imkan şərait var? Haradasa getməyə, bax, işləyirsinizmi? İşləyirəm mən. Nə qədər maaş alırsınız? Maaş deyil, belə gündəliyə işləyirəm. Dolanışıq var? Yaxşıdır, şükür Allah. Yaxşı. Əvvəllərdən indi müqayisə eləyəndə, əvvəl daha yaxşı istirahət var idi, yoxsa indi də çətinlik var? Əvvəl yaxşı idi, əvvəllər yaxşı idi. İndi bir az çətinlik vardı işte. Ha, istəyərdinizmi siz də, məsələn, xarici ölkələrə gedəsiniz, orada istirahət eləyəsiniz? Nə mani olur sizə, ümumiyyətcə, bax, belə xarici ölkəyə getməyə? Yo, düzü xarici pasportum yoxdur, birincisi. Həm də ki, də istəməzdim. Ona görə ki, hələ öz tərəfimizdə var istirahət yerlərimiz. Sizdə rayonda dəniz var, yaxındır. Ona görə istəməzdim. Harada imkanımız olsa orada. Var mı imkan şərait? Yox, yoxdur. Niyə yoxdur? Bizim hökumət hələ şərait yaradıb ki, ancaq onlar üçün işləyirik də, borclarını ancaq çatdırırıq. Baxın, pensiya alırsan mı? Alıram, nə qədər? 500 man. Görür mü sizi? Görmür, yox. Niyə görmür? Görmür də çatmır. Çünki platalar, zatlar hamısı yüksəkdir, çatdırmaq olmur. Xanım, səhət dəndi gələ, parkda hava alınan məhsin yaxsıdır. Pulu imkanın var mı xarici ölkələrə getməyə? Yox, elə xarici ölkəyə yox. Mesestriyəm, Vani Qospitalın mesestrası olmuşam vaxtı ilə. İndi hal-hazırda işləmirəm. Evdar qadınam, uşaqlarım var. Elə parkda, zatda oturum, nəfəs alınam. Belə, başqa ölkəyə girməyə imkanım yoxdur. Niyə yoxdur imkanım? Üzü istəmirəm də, mən mesistə istəmirəm. Üzü... Pensiya alırsan mı? Hə, pensiya alıram. Onun dolanır istirahətə getmək olarmı? Yox xanım, onun, məsələn üçün pensiyam aşağı idi, haradasa Mehriban xanım çox sağ olsun, Allah kömək olsun. Aşağı idi, Mehriban xanım qaldırdı. Hal-hazırda pensiyam kəsilib doktorlarda. Üzü mən pensiyadan ötürü komissiyadan keçmişəm ikinci dəfə. Bu ayın axırı mən pensiyam veriləcək. Bax, hələ almırsan da. Bax, ayın axırı ver... Əvvəllər necə istirahət eləyə bilirdiniz mi? Bəli xanım, eləmişəm, hə. İndi mani olan nədir?
imkansızlıq, şərait. Xanım, mən yani indi hal-hazırda diplomlu mühəndisəm. Mən indi pensiya alıram. İndi mən o pensiyayla düzü dolanıram, yaxşıyam. İstirahətimlə belə parkda dincəlirəm, nəfəs alıram. Siz niyə xarici ölkələrə mən pensiyam 130 manat alırdım. Mən xarici ölkə, mən onca uşaqlarım var, nəvələrim var. Evim mən yaxşıyam 100 pensiyamla. İstirahətimlə belə mən xarici ölkəyə o pensiyayla gedə bilmərəm. Yox, xarici ölkəyə gedə bilmirəm. Hələlik işlərim var, amma Bakıda öz bağımız var, Bilgəhdə, orada dincələcək inşallah. Bax, əvvəllər necə idi? Gedib gələ bilirdiniz mi? İmkan şərait yaxşı idi. Çox xoşlamıram gedib gəlməyi. Samolyotdan qorxuram.